Türkiye İran'la sərhəddində qoşun topluyor. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Türkiye İran'la sərhəd ərazilərə hərbi texnika toplamağa davam edir. Konkret Az Türkiyə ekibine istinadən xəbər verir ki, Hakkari vilayətində artilleriya vasitələri və zirehli texnika kolonunu hərəkəti müşahidə olunub. Bundan başqa Türkiyə puaları İran və Ermənistanla sərhəd boyu uçuşlarını intensivləşdiriblər. Hatırladaq ki, İran son günlər Azərbaycanla sərhəddə iri miqyaslı hərbi təlimlər keçirir. İtkin düşən daha bir hərbçimizin nəşi tapıldı. Həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində itkin düşən şəhidlərimiz var. Axaraz xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Baş Prokuror Kamran Əliyev deyib. 1-ci Qarabağ müharibəsində 4000, 2-ci Qarabağ müharibəsində isə 7 nəfər şəxs itkin düşüb. Son günlər müharibənin baş verdiyi ərazilərdən daha bir meyit tapılıb, hazırda identifikasiyası üzrə işlər davam etdirilir, DNT analizləri götürülür. Çox güman ki, itkin düşənlərin sayı 6-ya düşəcək. Bununla bağlı bizim aidiyyəti qurumlarla əməkdaşlığımız davam edir, o vurğulayıb.